İlip be. Hazırkı zaman Uyğur tılda cəmi 32 ərb bar bulub, ular tündikçe. A, ə, B, P, T, C, Ç, X, D, R, Z, Z, S, Ş, R, Ş, X, K, G, M, L, M, N, E, O, U, Ö, Ü, V, E, İ, Y. Uyğur tildeki sozuq tavuş hərfləri 8 bulub, ular tövəndikcə. A, A, E, E, I, O, U, Ö, Ü. Uyğur tildeki üzük tavuş hərfləri 24 bulub, ular tövəndikcə. B, P, T, C, Ç, X, D, R, Z, Z, S, Ş, R, Ş, Q, K, G, M, L, M, N, E, V, Y,